Azərbaycan Xarici İşlər Nazirinin müavini Elnur Məmmədovun rəhbərliyi etdiyi nümayəndə heyəti Amerika Birləşmiş Ştatlarında işgüzar səfərdədir. Bu barədə Xarici İşlər Nazirliyinə məlumat verilib. Nümayəndə heyəti Amerika Birləşmiş Ştatları Senatının üzvləri Senator Tom Cotton, Senator Ben Cardin, Konqresin Nümayəndələr Palatasının üzvləri Jack Bergman, Chuck Fleischmann, Mike Easley və Robert Adil Horta ilə görüşüb. Bu görüşlərdə Amerika Birləşmiş Ştatları və Azərbaycan iki tərəfli əlaqələri, həmçinin regionda gedən proseslər eyni zamanda Ermənistanla aparılan sülh danışıqları barədə qarşı tərəf məlumatlandırıldı. Konqres üzvləri həmçinin post-münöqaşə dövründə davam edən mina təhditləri, bərpa və yenidən qurma işləri barədə məlumatlandırıldı. Görüşlərdə Laçın sərhəd buraxılışı məntəqəsinin təsis edilməsi ilə əlaqədar ABŞ-də fəaliyyət göstərən radikal erməni təşkilatlarının konqres üzvlərinə təqdim etdikləri həqiqətə uyğun olmayan və əsasız məlumatların bu çərçivədə Amerika Birləşmiş Ştatları Konqresinin üzvləri tərəfindən birtərəfli və Amerika Birləşmiş Ştatlar Milli maraqlarına xidmət etməyən qətnamələrin irəli sürülməsinin iki ölkə arasında əlaqələrlə yanaşı hazırda davam edən sülh danışıqlarına da zərər verdiyi vurğulanıb. Görüşlərdə qarşılıqlı maraq doğuran digər məsələlər ətrafında fikir mübadiləsi aparılıb. Eyni gündə nümayəndə heyəti Amerika Birləşmiş Ştatları Azərbaycan ticarət palatasını ziyarət edib və Kolumbiya əyaləti və ətraf ştatlarda yaşayan Azərbaycan icmasının fəallar ilə görüşüb. Nazir müavini və nümayəndə heyəti 21 may tarixində Nyu York şəhərində az Azərbaycan bayrağının qaldırılması tədbirində iştirak edərək orada çıxış edib. Nyu Yorka səfər çərçivəsində nümayəndə heyətinin Nyu York şəhər məriyasının xarici əlaqələr komissiyasının sədri Edvard Mermstein ilə görüşü keçirilib. Nazir müavini Nyu Yorkda həmçinin yerli azərbaycanlı icması ilə görüş keçirib. Nümayəndə heyətinin Amerika Birləşmiş Ştatlarına səfərinin 24 may tarixinədək davam etməsi və digər rəsmi şəxslərlə görüşlərin keçirilməsi nəzərdə tutulur.